Söhbət zamanı az yaşlının psixoloji vəziyyətinin yerində olduğu və ətrafında olan insanlar tərəfindən hər hansı bir bu rəftar görmədiyi və psixososial dəstəyə ehtiyacı olmadığı bildirilib. Burada cəfəngiyyat var, çünki 50 dəqiqə söhbət apararaq bir adamın psixoloji və yaxud da sosial dəstəyə ehtiyacı olmadığını təyin eləmək absurddur. Psixoloq və feminist fəal Nərmin Şahmarzadə Bərdədə baş verən təcavüzlə bağlı Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi tərəfindən yayılan məlumatı təhlil edir. O bildirir ki, qurumun açıqlamasında azyaşlı barəsində psixodiagnostik hər hansı bir əlamət qeyd edilməyib. Həmçinin qurumun açıqlamasında söhbət zamanı azyaşlının psixoloji vəziyyətinin yerində olduğu, ətrafında olan insanlar tərəfindən hər hansı bir kobud rəftar görmədiyi və psixososial dəstəyə ehtiyacı olmadığı bildirilir. Psixososial dəstəyə ehtiyacı olmadığı bu qarışıq ifadədir. Nə deməyə çalışırlar? Psixoloji yoxsa sosial? Ata ilə münasibətlərinin ümumiyyətlə ona qarşı hər hansısa bir kobud rəftar olmadığını qeyd ediblər. Ata əlbəttə ki, kobud rəftar göstərmir. Ona görə ki, mən ondan danışmışam, bundan əminəm. Hətta ailə dəstək olmağa çalışır maksimum. Amma ata ilə münasibəti bir adamın ümumiyyətlə və yaxud anası ilə ailədəki ona yaxşı münasibət onun hər hansısa bir məsələdə travma alıb almadığı demək deyil. Bunu müəyyənləşdirmək lazımdır. Və üstəgəldə fərdi qaydada. Bir başqa bir amil də var ki, hansı şəraitdə, adətən ev şəraitində və adamın yaşadığı şəraitdə bu söhbətlərin olması uğurlu nəticələr vermir. Yeniyetmən atası ilə ayrılıqda aparılan söhbət zamanı məlum olub ki, onun əsas istəyi təcavüzkarın qanun qarşısına cəzalandırılmasıdır. Burada yeniyetmənin istəyi qeyd olunmayıb, burada atasının istəyi qeyd olunub. Təbii ki, atasının istəyi önəmlidir, çünki o 18 yaşına çatmayan şəxsdir. Lakin yeniyetmənin öz istəyi və onun yaşadıqları da önəmlidir. Bizim üçün əsas fokus nöqtəsi həm də onun yaşadıqları olmalıdır. Onun hiss elədikləri olmalıdır. Üstəgəl burada cinayətkar yazıb. O qrup halında olubsa, bu bir nəfər demək deyil, bir neçə nəfər deməkdir və cinayətkarlar deməkdir. Burada yeniyetmənin fərdi psixologiyasına dair heç bir məlumat yoxdur. Əlavə olaraq, hadisənin normallaşdırılması var. Burada normallaşdırma baş verirsə, insanlarda ona qarşı hər hansısa bir empatiya hissi, ona qarşı hər hansısa bir həssaslıq yaranmır. Adiləşdirməyə çalışır bu məsələni. Psixoloq deyir ki, zərər çəkmişə istənilən halda həm sosial, həm psixoloji yardım lazımdır. Əlavə edir ki, belə situasiyalarda zərər çəkənlərin sosial həyata qayıtması çətin olur. Onlarda yad adamlara qarşı yenidən müəyyən qədər güvən hissinin qayıtması çox çətin olur. Ona görə də psixososial dəstəyə ehtiyacı olmadığı çox böyük bir iddiadır, yanlış bir iddiadır. Zərər çəkənin yaşadığı şeyin adiləşdirilməsi, onun elə də böyük bir şey olmadığı deməyə çalışılıb burada. Və bu da çox dəhşətli haldır və Ailə Qadın Uşaq Komitəsi də belə bir şeyə yol verməməli idi.